Yandırılarak öldürülən az yaşlı Nərmin Quliyevanın cinayeti üzrə təqsirli bilinən İlkin Süleymanovun növbəti məhkəmə prosesi keçirilib. Məhkəmə önündə Nərminin atası Lətif Quliyev və əmisi jurnalistlərin suallarını cavablandırıblar. Təfərrüatlar video reportajda. Uşağınızın qatilinin tapılmasında maraqlısınız. Günü bugün için maraqlıyam. Maraqlıyam deyəndə istintaq tapıb verib bu adamı. Mən də göydə dəstəyi, göydə Allahdan alıram, yerdə də qanun. Deyirsiniz ki, prokurorluğa məlumat verəcəyik bu barədə, kim onlara konkret olaraq bilirəm, dəstək olur. Mən də deyirəm ki, kimdə onlara dəstək olur? Mən onu sizə deyməyəcəm. Niyə? Çünki siz prokuror deyilsiniz, məhkəmə deyilsiniz. Allah ictimailəşdirməliyik də. Əgər həqiqətən bu varsa ictimailəşdirək. Cavab gələndə də deyəcəm. Tamam, araşdırmanı gözləyirsiniz. Bəli, qatil tapılıb, məhkəmə bitməyibdir. Mənə gələn sübutlar, dəlillər, onu təsdiq edir ki, sizə bu adam. Sizə kim göstərdi o sübutları, dəlilləri? Məndə də var da orada olanlar. Kim verib də o dəlillər? Baş prokuror. Axırıncı dəfə uşağı, Nərmini, bu uşaq yola salıb, qanı verib. Bildiniz? Əgər məhkəmə sonda İlkin Süleymanova bəlayət versə, siz necə düşünəsiniz? Baxın, orada artıq kimdən şübhələnməyə başlayacaqsınız? Əgər məhkəmə İlkin Süleymanova bəlayət versə, onu siz onu, siz mənə nə sual verirsiniz onu mənə? Gedin onu məhkəmədə, onu axırda biləcəm, məhkəmə qərar verəcəyik onu. Mən qərar verənə, mən qərar verirsem 47 gündə bilərdim ki, uşağım budur, gedər yaxasını tutar, gətirər verir. Nəyə görə verdim o sualı? Ona görə verdim ki, siz tərəddüd edirsiniz ki, İlkin Süleymanov dimində bu hadisəni törədir. Mən gələn istintaqın gedişatından mən deyirəm. Yəni birdən də məhkəmə istintaqı məlum olsa ki, İlkin Süleymanova bəraət verirsə, onu mən deyə bilmərəm. Qanun, qayda nə göstərir? Bu qədər. Yanan yerdə mən də öləm sənsən. Gedib çatsın. Söndürərdim bunu da mən. Mən olsam söndürərdim. Orada bir nəfər ölməz. Çox yaxşı da qonşu olmuş. Yaxşı bu uşaq meyit yanır orada. Nüzən də burdan qapı bir qonşular var. Heç kim görmür bunlar. Bunu görübdü. Bunu əmsi olmur. Niyə 3 nəfər olar o? Niyə 47 gündə düşünmürsünüz? Düşünmüşsün, niyə düşünmürsünüz? 47 gündə çıxmamış. Ay millət, bu işi bitirmək üçün. Deyə bilməzdi bunu. 47 gündə. Bunu eləyən insan, eləyib ki... O qədər saxlayan adam niyə tapılmağına 5 gün qalmış öldürüb, 5 gün evində saxlasın deyir? İzi itirmək nə tər lazım idi? Nə tər izi itirməli idi? Evlər axtarılanda Murad deyir ki, mən polis uşaqım bu evdə ola bilməz. Uşağın gördüyü gün. Murad heç bir şey boynuna almır. Nə yoldaşıma pul təlif elədi. Murad niyə pul təklif eləyib sizə? Mən nə bilirəm? Kirem birden Murat'ıma gelin bana pul gelin benim için. Biz ondan pul soruşmuşuz vakti gelende. Biz de pula ihtiyacımız var. Murat hiç bizim elimizi tutmuyor. Niye iminin altı gündüzde de pul gelin benim? Ne kadar pul teklif eder? O pul elini cebine saldı. Ne değeri yok. Eğer bu şah yanırsa oldu. Görmediniz. Ben demirim. İlkin yanırsa. Size ne terfade edeyim. Pardon ben görmemişim. Niye demez ki aynı millet Türk'ünün burada şah yanır. Sübut hamısı gösterilecek onları. Özü belə telefona çəkir, deyir, siz qırağa durun, deyir. Mazərə yoxdur, deyir, siz qırağa durun, deyir, sizin ayaq üzərini düşməzsən. 4 metrə məsafədən, sən nə bilirsən 4 metrə məsafədən meyit demək? O cümlələri kim eşitdi? O cümlələri kim eşitdi? Mən özüm. Özümə eşitmişəm. Bu çəkilişi elədiyinə, götürərdim, mən onu kimliyinlə eşit, tanımadım ki onu. Görsəydim bir heyvan yanır, mən onu söndürərdim. Dedim onu çağırdığına, Nazimi çağırdığına söndürərdim. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.